2 sotun içində, Hövsan qəsəbəsinin tam mərkəzində, Pekar deyilən ərazidə mərkəzi kanalizasiya sistemi olan 2 mərtəbə 4 otaqlı evimiz çıxıb satışa. Evimiz tam təmirlidir. Sayğaclardan hər biri var. Həyətində obyekti də var. İndi bunu alan adam belə deyim də sizə də, istəyər obyekt eləyər, məsələn istəyər qabağına bir jalüz qapı qoyar, qaraj eləyər. Yəni hər şey eləmək olar. Evimizin qiyməti 102 min manat deyilir. Real müştəri ilə yerində də danışıb razılaşmaq olar. Kombi yeri də qoyulub səliqəli formada. Evimiz yerdən kürsülüdür. Bütövlükdə bir daha vururam, cütdaşdır. Mərtəbə arası 40-ın 40-a kəmər gedir. Ya Allah. Evimizə daxil olduğumuz zaman koridor sistemi yer bütövlükdə laminat. Solda xanımlarımızın nəzərində mətbəximiz yerləşir. Nə alan adam bura gözəl bir formada qəşəng mətbəx mebeli yığar. Evimizin günü bugünkü gündə yəni heç bir xərci yoxdur, 1 manat yoxdur, xərci yoxdur. Burada belə gözəl geniş zalımız yerləşir. Evimizin yerləşmə yeri çox əladır. Pekarni qapısının ağzında kimi asfalt, hamam tualetimiz. Orada əl damı hissəsi. Dəyərli izləyicilərimiz, bir daha vurulan evimizin mərkəzi kanalizasiya sistemi var. Balkon hissəsi. Burada gördüyünüz kimi var. Gəlin göstərək. Hövsan qəsəbəsinin tam mərkəzidir bura. Binaların düz yanı. İkinci mərtəbənin koridor sistemi, ikinci mərtəbədə hamam tualet. Həm birinci mərtəbədə var, həm ikinci mərtəbədə var. Qardaşımız buranı çox təcili olaraq əlim yanında satır. Burada bir otağımız yerləşir, hündürlüyü əla. Yəni əlimiz patoloka dəymir. Yəni mansard deyil bura. Bura təmiz 2 mərtəbədir. Burada daha bir otağımız yerləşir. Bax, burada da göstərirəm. Yəni əlimiz patoloka dəymir. Hündürlüyü əladır. Deməli, burada da bir otağımız yerləşir. Bütövlükdə 4 otaqlıdır. 4 otaqlıdır, mərkəzi kanalizasiya sistemi var. Qiyməti 102 min manat. Real müştəriyə çox cüzi endirim olunacaq. Kommunallardan hər biri var. Həyətində obyekt kimi də oranı istifadə edə bilərsiniz. Nə bilim, qaraj kimi də istifadə edə bilərsiniz. O cür qalar sizin zövqünüzə. Birinci mərtəbədə hamam tualet, ikinci mərtəbədə. Çox yaxşı variantdır. Qəsəbənin tam mərkəzindədir. Qiyməti 102 min manat. Kimə maraqlı olsa, əlaqə nömrəsi səhifənin əvvəlində qeyd olunubdur. Bizlər üçün minnətdarıq. Allah'a əmanət olun. Sağ olun.